İki əsrlik zaman kəsiyində Rus imperiyası Azərbaycana 3 dəfə hücum elədi. 1804-1920-ci ildə Azərbaycanın işğalına müvəffəq olsalar da, 1990-cı ildə heç bir siyasi qüvvə və hərbi güc tətbiqi Azərbaycan xalqının iradəsini qıra bilmədi. 1990-cı ilin yanvarında Bakıda qanlı faciə baş versə də, Gəncədə bunun qarşısı alındı. O zaman xalq etirazlarının baş verdiyi məkan məhz bura idi, Gəncənin baş meydanı. Bəs necə oldu ki, rəsmi Moskva Bakıdakı kimi Gəncədə etirazları dayandırmaq adı ilə şəhərdə faciənin baş verməsinə nail ola bilmədi? Həmin gecəyə dək Rus qoşunlarının bir hissəsi artıq Gəncə aeroportuna yerləşdirilmişdi. Amma onlar təlimata uyğun olaraq Moskvadan gələn hərbi sursat dolu iki qatarı gözləməli idilər. Lakin həmin qatarlar mənzil başına çatmadı. O vaxtlar polis rəisi olmuş podpolkovnik Yusif Məmmədov deyir ki, Gəncəyə ölüm yükü aparan bu qatarlar yanvarın 19-undan 21-nə dək Kürdəmirlə Ucar arasında saxlanıldı. Bəs Gəncədə nə baş verirdi? 2674 və 2614 nömrəli qatarlar bu qədim şəhərə tərəf can atırdı və necə oldu ki, bu qatarlar 3 gün dayandırıldı? O vaqonun təkərlərinə demək dəmirotçular bu baxana qədər oradakı ahalləri ailələrlə söhbət elədim və onlara təlimatlandırdım ki, elektrovoz tərpənmək istəyəndə elektrovozun demək resin üstə yıxılarsınız və onda istəyirsəməz maşinistlə o elektrovozu sürməyəcək. Məsələnin ciddiliyini görən Rus sabitlərinin susmaqdan başqa yolu qalmadı və qərara alındı ki, silah-sursat dolu qatarlar Gəncə sərnişin stansiyasında deyil, Kürdəmirlə Ucar arasındakı boş ərazidə dayandırılsın. Elektrovozu açdıqdan sonra həmin bu daxili qoşunun demək qatarda olan daxili qoşunun sursatları var idi, BTR var idi, tank var idi, ondan əlavə silahlar var idi. Onları təzdən Moskva ilə, rəhbərlərlə danışdılar, geri qaytardılar. Beləliklə, Gəncədə demək qırğın baş verməsinin qarşısını o vaxtı Kürdəmir Ucar ailəsindən bir yerdə qarşısını aldım. Gəncənin yaşlı sakinləri də deyir ki, 90-cı illərə də şəhərdə xeyli sayda ermənilər yaşayırdı. Yanvar fəciəsi ərəfəsində ermənilərin şəhərdə yerli sakinlərə qarşı qətillər törətməsi əhalini daha da qəzəbləndirmişdi. Şəhərdə etirazlar isə dayanmaq bilmirdi. Ülvi Telmansoy, Nərman Məmmədov, AYNES, Gəncə.